seçki prosesi ilə bağlı xəbərlərimiz davam edir. Vətəndaşların səs vermədə gün ərzində iştirakı ilə bağlı əməkdaşımız Fəridə Həsənova ətraflı məlumat verəcək. Salam Fəridə, buyurun, söz sizdədir. Bəs tamaşaçıları və səni salamlayıram. Hər birimizin bildiyi kimi bugün prezident seçkiləri günüydü. 7 fevral tarixi ölkə üçün çox əhəmiyyətli bir tarix idi və bu gün bu seçki prosesi artıq saat 7 tamamda başa çatdı. Mərkəzi seçki komissiyası rəsmi rəqəmləri, rəsmi nəticələri açıqlamasa belə exit polun hesablamalarına görə və onların çıxardığı nəticələrə görə 93%-dən çox səs toplayaraq İlham Əliyev digər rəqiblərindən xeyli sayda səs çoxluğu ilə öndədir və bu xəbər, bu məlumat şəhər sakinlərini coşdurdu. Onlar sevinclərini, təəssüratlarını və bu nəticədən qaynaqlanan ən gözəl hisslərinin tərənnümü üçün paytaxtın mərkəzi küçə və prospektlərini axın ediblər. Biz isə Dənizkənarı Milli Parkdayıq. Operatorumdan xahiş edəcəm, ətrafı göstərsin. Gənclər, şəhər sakinləri, məşhurlar, axın ediblər, paytaxt sakinlərinin izdihamı müşahidə olunur. Musiqi sədaları altında rəqslər edirlər, yallı gediblər, öz sevinclərini bu cür ifadə edirlər. Hazırda mənim yanımda məşhurlardan Sevda Ələkbərzadədir. O da bu sevinç hissi ilə Dənizkənarı Milli Parkda paytaxt sakinlərinə qoşulub. Nələr keçirirsiniz, nələr düşünürsünüz? Mən də bütün xalqımız kimi təbii ki, bugün buradayam və təbii ki, çox sevinirəm. Son 200 ildə bizim xalqımızı qalib edən bizim cənab prezident İlham Əliyevə təbii ki, mən və mənim ailəm səs verib və qalib ölkənin qalib prezidenti hamımızı təbrik edirəm bu gözəl gün münasibəti ilə. Çox sağ olun, minnətdarıq. Bir daha qeyd etmək istəyirəm ki, Mərkəzi Seçki Komissiyası rəsmi rəqəmləri açıqlamasa da exit polun rəqəmləri, nəticələri xalqı o qədər coşdurdu ki, paytaxt sakinlərini o qədər coşdurdu ki, onlar sanki qələbəni qeyd edirlər. Onlar sanki qələbəni bayram edirlər. Operatorundan bir daha xahiş edirəm, ətrafı göstərsin, sakinlərin sevincini göstərsin. Paytaxt sakinləri Dənizkənarı Milli Parkda toplaşaraq musiqi sədaları altında rəqs edir, sevinclərini nümayiş etdirirlər. Qeyd edim ki, şəhərin bir çox mərkəzi küçələrində, prospektlərində, digər ərazilərində sakinlərin izdihamı, axını müşahidə edilir. Üstünə bir yaraşırdır yaşıl bağları, bizimlə bir bizdən hələlik bu qədər. Ən son yenilikləri, ən son məlumatları çatdıracağıq. İzləmədə qalın.